biz dünyanın 4 bir yanında varıq amma bir vətənimiz var Azərbaycan ki, Azərbaycanlılar Hörmətli dinləyicilər, ötən verilişimizdə olduğu kimi, bu dəfədə səfərimiz Avropanın şimalında, Baltik dənizinin sahilində yerləşən dövlətlərdən biri, Finlandiyada fəaliyyət göstərən Finlandiya-Azərbaycan Dostluq Cəmiyyətinin sədri Təranə Nəzərova'nın rəhbərlik etdiyi ictimai təşkilatlarla tanışlığımızı davam etdirərik. Finlandiya Azərbaycan Dostluq Cəmiyyəti fəaliyyət göstərdiyi müddət ərzində Dağlıq Qarabağ münaqişəsi, Azərbaycan torpaqlarının Ermənistan tərəfindən işğal olunması haqqında həqiqətləri və ermənlərin azərbaycanlılara qarşı həyata keçirdiyi Xocalı soyqırımı ilə bağlı gerçəkləri yerli ictimaiyyətə çatdırmaq üçün müxtəlif tədbirlər, aksiyalar keçirir, eləcə də Finlandiyanın rəsmi qurumlarına müraciətlər ünvanlayır. Ötən 12 il ərzində cəmiyyət bir sıra uğurlu layihələrə imza атып Azərbaycanla bağlı Finlandiyada silsilə tədbirlər keçirib. Belə ki, cəmiyyət bu ölkənin parlamenti qarşısında Xocalıya ədalət kampaniyası çərçivəsində Xocalı soyqırımının il dönümünə həsr edilmiş mitinq təşkil edib. İctimai təşkilat tərəfindən yerli hakimiyyət orqanlarına göndərilən məktubda Xocalı soyqırımının Ermənlərin insanlıq əleyhinə törətdiyi ən dəhşətli cinayət olduğu bildirilib. Təranə Nəzərova onu da qeyd etdi ki, təşkilat tərəfindən təşkil olunan bütün tədbirlərə burada yaşayan soydaşlar qarmız və Azərbaycanlı tələbələrlə yanaşı Finlandiya iqtisayətinin nümayəndələri də dəvət olunur. Biz daim Azərbaycan həqiqətlərini Ermənistan daxil Qarabağ münaqişəsinin Finlandiya iqtisayətinə çatdırılmasında geniş fəaliyyət göstəririk. Azərbaycan-Finlandiya mədəni-ictimai əlaqələrinin inkişaf etməsində diaspor təşkilatlarının rolu əvəzsizdir biz illər ərzində müxtəlif qarşılıqlı sətərlər təşkil edirik həm Bakıda həm Helsinki-də mədəni tədbirlərdə iştirak edirik və bununla iki халqın arasında münasibətlər inkişaf etdiririk Bizim cəmiyyətimiz Erməninin yalanlarını üzə çıxartmaq üçün Helsingkidə tez-tez piket və mitinqlər keçiririk. Parlamentdə görüşlər təşkil edirik. Əsl həqiqətləri Finlandiya rəhbərliyinin ismayətinə çatdırırıq. Deyə bilərəm ki, Azərbaycan icması Erməni icmasından daha çox-çox güclü fəaliyyət göstərir. Finlandiyada Biz yerli mətbuatla sıx əlaqə saxlayırıq. Keçirdiyimiz tədbirlərdə onları dəvət edirik. Azərbaycanlarla əlaqədar məqalələri mətbuatda dərk edirik. Amma təəssüf ki, qazet və radio yarışmasına hələ nail olmamışıq. Finlandiya Azərbaycan Assosiasiyası və Finlandiya Azərbaycan Dostluq Cəmiyyəti bu ölkədə yaşayan və müxtəlif sahələrdə tanınan soydaşlarımızın fin cəmiyyətinə eləcə də dünyaya tanınması istiqamətində də məqsəd yönlü fəaliyyət göstərirlər. Finlandiyada yaşayan Azərbaycanlıların sayı o qədər də çox deyil, ancaq az olmasına baxmayaraq böyük bir qismi sözün əsl mənasında ziyalı insanlardır. Onların arasında Azərbaycan mədəniyyətini Finlandiyada təbliğ edən Cahangir Ələkbərov da var. O 20 il əvvəl müqavilə ilə Finlandiyaya işləməyə gəlib. Hazırda Cahangir Ələkbərov Helsinki yaxınlığındakı Kokkola şəhərində konservatoriyada skripka üzrə dərsləyir tələbələrin hazırlanmasında əldə etdiyi uğurlara görə şəhər medalı ilə mükafatlandırılıb və Kokla şəhərinin fəxri sakinidir. 1999-cu ildə İsveçin Stokholm şəhərində Kral İncəsənət Akademiyasının rejissorluq fakültəsini bitirən Kamran Şahmərdan da Finlandiyada Azərbaycan mədəniyyətinin təbliğində fəal iştirak edir. O 70 minlik əhalisi olan Imatra şəhərində sintetik janrlı ağ və qara teatrın əsasını qoyub və indiyə kimi həmin teatrın baş rejisyorudur. Teatr sayəsində qazandığı uğurlar onu nəinki yaşadığı məmləkətdə, eləcə də bütün dünyada tanıdıb. Kamran Şahmərdan hər il may-iyulda İmatra şəhərində Beynəlxalq festival təşkil edir ki, həmin festivalda da Azərbaycan mədəniyyəti geniş təbliğ edilir. Zəngin tarixi mədəni irsimiz, musiqimiz barədə fin iqtisayatinə geniş və ətraflı məlumat verilir. Ümumiyyətlə Finlandiyada yaşayan soydaşlarımız barədə Finlandiya Azərbaycan Dostluq Cəmiyyətinin sədri Təranə Nəzərova bunları bildirdi. Finlandiyada yaşayan soydaşlarımız əsasən ziyalılardır. Onların içərisində tanınmış insanlar çoxdur. Demək olar ki, onlar Azərbaycanın mədəniyyətini təmsil edirlər Finlandiyada. Finlandiya cəmiyyətinin tanınmış ağsaqqallarından biri Cəhangir Ələktərovdur. Skripka üzrə Qoqqli şəhərində musiqi müəllimidir. Tayira Xanım Cətarova tanınmış yazıçı və tərcüməçidir. Uzun illərdir Finlandiyada yaşayırıq. Piano üzrə Yonsu şəhərinin konservatoriyasında Kamal Aşurbəyli müəllimdir. Çingiz Abbası Avropada və dünya üzrə tanınmış rəssamdır. Dünyanın ən böyük dillərinin milli operasında işləyən musiqiçilərimiz də var. Marina Hüseynova, Zhenyura Axundova, Leyla xanım Hüseynova. Slohya şəhərində skripka üzrə müəlliməmiz Gularə Hüseynova. Soydaşlarımızın arasında həkimlərimiz də var, gənc populyar müğənnilərimiz də var, universitet tələbələrimiz də var. Finlandiyada Azərbaycan ədəbiyatının təbliğatçısı kimi tanınan həmyərlimiz Tahirə Cəfərova barədə xüsusi danışmaq istərdik. 25 ildə Finlandiyada yaşayan, fin ədəbiyatının tərcüməçisi olan yazıçı Tahirə Cəfərova Azərbaycan Yazıçılar Birliyinin, Finlandiya Yazıçılar İttifaqının Avropa ədəbi tərcüməçilər ittifaqları assosiasiyasının, Tampere şəhər yazıçılar ittifaqının, Finlandiya Pen klubunun üzvüdür. Həmrəyliyimiz 20 ildən artıqdır ki, fin ədəbiyatının tərcüməsi ilə məşğul olur. İlk tərcüməsi fin klassiki Vejomeri Bilin 1 dollarlıq nahar əsəri olub və əsər Moskvada Xarici ədəbiyat jurnalında çap olunub. 1982-ci ildə isə Tahira Cəfərova fin uşaq ədəbiyatına müraciət edərək bir neçə yazıçının uşaqlar üçün yazdıkları əsərləri nə tərcümə edib. Tahira Cəfərova həmçinin fin dramaturqiyasına da müraciət edərək bir sıra piyesləri tərcümə edib. Yazıcı tərcüməçi Tahirə Cəfərovanın Suomi Azərbaycanlıları adlı essəsində tarixi hadisələr və qlobal kataklizmlər nəticəsində müxtəlif illərdə Finlandiyada məskunlaşmalı olan Azərbaycanlıların taleyindən söhbət açılır. Onun essəsində Finlandiya Milli Arxivində aşkar edilmiş köhnə fin mətbuatından, məsələn 1930-cu illərdə Tampere şəhərində çıxan müsəlman əhali üçün nəzərdə tutulan Yeni Turan qəzeti kimi nadir mənbədən götürülmüş müş unikal məlumatlar təqdim olunur. Müəllif məzarını axtarıb tapdığı və ziyarət etdiyi Azərbaycanlı general-major Qacar haqqında tarixi dəyər kəsb edən faktlardan danışır. Məşhur Bəhmən Mirzə Qacarın nəvəsi Şahzadə Əkbər Mirzə Qacar çar Rusiyası ordusunun Finlandiyada yerləşən hərbi hissələrində xidmət edib və Helsinkidə yaşamaya başlamayıb. O 1919-cu ildə vəfat edib. Əkbər Mirzə Qacarın məzarı Lapinlahti-də müsəlman qəbir sanlığı də. Əsasən Finlandiyada yaşayan tatarların ailə üzvlərinin dəfn olunduğu bu qəbristan yetərincə baxımlı, təmiz və gül-çiçək içində olan məzarlarla yanaşı, general-major Əkbər Mirzəqacarın məzarı da təqribən 100 ildir qayğı ilə qorunur. Tahirə Cəfərovanın tərtib etdiyi Azərbaycanın lirika antologiyasında fin dilində ilk dəfə nəşr olunan kitabda Azərbaycan klassik şairi nümayəndələrinin və müasir şairlərin yaradıcılığından nümunələr yer alıb. Nətam u nəşriyyatında çap olunan antologiyada oxuculara müəlliflərin hər birinin həyat və yaradıcılıqları haqqında yığca məlumat verib. Antologiyada yer alan 19-cu əsr Azərbaycanın görkəmli şairəsi, Qarabağın sonuncu hakimi Mehdiqulu Xan Cavanşirin qızı, İbrahim Xəlirxanın nəvəsi Natəvanın qəzəlləri Azərbaycanın xalq şairləri Rəsul Rıza və Nigar Rəfibəylinin şeirləri fin dilinə Tahirə Cəfərova tərəfindən oğunlaşdırıb. Azərbaycan klassik şeir nümunələrindən Xaqani Şirvani, Nizami Gəncəvi, Nəsimi, Füzuli qəzəlləri fin dilində Levi Lehtonun tərcüməsində verilib. Bu antologiyada nəşr olunan Mirzələkbər Sabir, Hüseyn Cavid, Səməd Vurğun, Süleyman Rüstəm, Mikayil Müşfik, Bəxtiyar Vahabzadə, Kamal Abdulla Vaqif Səmədovlu, Ramiz Rövşən, Sabir Rüstəmxanlı, Hamlet İsaxanlı, Nəsib Nəbəoğlu, Anar, Əli Kərim, Zəlimxan Yaqubun şeirlərini fin dilində oxuculara hounumaq ilə təqdim edib. Şair, ədəbiyyatşünas Timomalmi isə Fikrət Qoca, Çingiz Ələoğlu və Məmməd İsmailın şeirlərini tərcümə edib. Avropanın şimalında, Baltik dənizinin sahilində yerləşən dövlətlərdən biri, Finlandiya Respublikasında daimi məskunlaşan soydaşlarımızla bağlı söhbətimizi Espo şəhərində fəaliyyət göstərən Azərtürk Gənclər Təşkilatı ilə bitirmək istərdik. Azərtürk Gənclər Təşkilatı 2012-ci ildən öz fəaliyyətinə başlayıb. Təşkilatın başlıca məqsədi milli adət-ənənələrimizi, musiqimizi, mədəni irsimizi Azərbaycan və Türk gənclərinin yaddaşına həkk etmək, həmçinin yerli iqtisadi mənati vətənimizin tarixi və mədəniyyəti ilə yaxından tanış etmək, Qarabağ həqiqətlərini təbliğ etməklə erməni yalanlarını ifşa etməkdir. Biz dünyanın 4 bir yanında varıq. Amma bir vətənimiz var. Azərbaycan. Azerbaycanlılar